yaşında bir dənə qız uşağın ortaya atmışsan ya anası ilə. Dersin ya qaynatmadan sizi, çünki o eləyibdir də yəni. Necə halallıq istəyəsən bu həyatdan öləndə? Elə bir sən var dövləti və o biri dünya aparasan, and olsun Allah aparmayasan. Heç mən də. Mən sənə heç nə istəmirəm, and olsun Allah, heç bir şey istəmirəm. Yəsiz, sahibsiz deyiləm, Allahım var. Bu, heç atamla anamdanı çəkmirəm. Atama necə söz vermisən? Bir tanımış insan kimi, bir kişi kimi, bir ata kimi necə söz vermisən ki, mən... Qızınızın... Bədbağ eləmişsiniz, süründürmüşsünüz, açsız da qoymuşsunuz, vnimaniyasız da qoymuşsunuz, amma özünüz gedib gəzdiyiniz qadına, hansı ki indi xanımınızdır deyirsiniz və yanınızda mənim boyda qız gətirmişsiniz Türkiyədən. Necə ki, o qızın təhsilini qarşılayırsınız, o qıza hər bir şey edirsiniz, qanınızdan olmayan qıza. Necə ki, öz qadınıza, türk qadınıza, üçüncü arvadınıza, maşınıza da ala bilirsiniz, o imkandasınız, ha? Deyirsiniz, imkanım yoxdur. Necə ki, mənim qızımın atasının yandaşı qadın sonsuzdur deyə 9 aydır məndən gizlədib uşaq dünyaya gətirib, ha? O boşanmış qadın. Bunların hamısını məndən gizlədib eləmişsiniz, ha? Bugün günü mən də sizdən tələb edirəm ki, mənim həyatımı düzəldim. Üzr istəyirəm hamınızdan. Mən cındır qızı deyiləm, mən cındır deyiləm. Burada danışamsa məcburiyyət qarşısında danışam, çarəsizəm. Kim məni qınayır, başına gəlsin. Mən anayam, övladıma baxmalıyam. Övladıma da baxmaq üçün sağlam ana lazımdır. Dərddə ana yox, xoşbaxt ana lazımdır. Necə ki, ata düşünmədən getdi, uşaq doğuzdurdu. Mənim tələbim odur ki, mən qaynatamdan, Ağadaş Ağayev, xalq artistindən, hansı ki dövlət, onun hər şey olurla dövlətdən istifadə edib, hər bir şey eləyir özünə. Bugün mən də ondan tələb edirəm ki, mənə yox, övladıma dediyin, söz verdiyin şeylərin hamısını yerinə yetir. Elə bir sən təkəm mən, valla mənim Allahım var, mənim ahım var, ahım. Səninki qız uşağım var, Leyla. DCP-də xəstə qızdır. O qız mənim yerimdə olsaydı, onu mənim kimi dağ çəksəydilər, neyin yərdiz? Elə bir qız uşağı verim sizlərə. Küçələri atsaydılar, kefinizdən bəxt.